Hansı Ama qaydası yoxdur, CO2 əzbərləmək plus lazımdır. H2O alınır da. CO2 plus Bax, H2O. əgər əla deyəcəm, əla, o halda ki, burada mən T temperatur yazdım, yəni yansın. Yananda səndən razıyam, tamamilə doğru deyirsən, CO2 plus H2O alınır. Amma bir də var, bax, bu çaşdırıcı da, ona görə bunu vermişəm. Tam dibdən salacağı bilmirəm, əsas yerlərə deyəcəm, Katalizator hansılara işləsə. sırakında CH2 Aha, CH2O bax, plus mövzumuz hə, indi sən deyəcəksin ki, dən qoy, nədir, başlıq verim. Mövzumuz karbon turşular, mən boş-boşuna bu reaksiyonu yazmamışam. Güvay desən görüm. Bəli, bir karbonu var deyən, nədir? Bir karbon. H2OH plus H2OH buradan ötürü alınır. Hə, bax, bu katalitik oksidləşmələr, ümumiyyətlə katalitik kat yazılanların hamısı nədir? Xüsusi olaraq əzbərləməyə məcbur oldum. Mənim özüm belə çətinlik çəkirdim bunu. Çünki qarışıq gəlirdi. Deyirəm Allah. Bax o sualı mən də verdim. Necə yadımda saxlayım? Sonra belə fikirləşdim ki, bax bir karbonu var deyən, nədir? Bir karbonu var deyən, bir karbonlu turşuya çevir. HCOOH. İndi başqa bir nümunə yazarıq, baxarsan. Məsələn, indi gəl CH4-ün yerinə yazım. C3H neçə? 3 dəfə 2, 6 üstə gəl 2, 8, 7, H8. H7 olsa radikal olar. Bölünə gərək xlor olsun da. Alkan axı... Hə, birləşdirib yazıyıq. C3H8. Aha, bəli. Elə bir ki, CH2 plus 2 düzdür, alkandır. Alkanlar oksidləşəndə, əgər mən, üstə temperatur yazsaydım, deyirdim, ay müəllim, biz bunu 10-cu sinifə keçmişik, karbon qazı ilə su alınır. Mən də deyirəm, düz deyirsən. Yox, əgər burada kat yazası olsam, temperaturu silirəm, yazıram kat. O zaman deyirsən ki, aha, katalizator olanda alkanların buna oxşar, buna uyğun hansı turşu olar? 3 karbonlu turşu olmalı. C, burası OH. Yaxşı? Belə bir turşuya çevirəcək. Yəni necə karbonlusu ona uyğun turşuya, karbon turşusuna çevrilmiş olur. Yadından çıxmaz? Yaxşı. Bax, amma belə bir şey də deyim ki sənə. Əslində burada uşaqlar belə bir qayda var idi. Bilmirəm yadınıza gəlir yoxsa yox. Amma məsələn bu yazdığım çox istifadə olunan bir reaksiya deyil. Adətən cüt rəqəmlərdən istifadə. Bax C1-dən sonra cüt rəqəmlərdən istifadə olunur. Məsələn C36, H70. Bunu alkanlara demişdik. H74. Üstə gəl o ki, böyük rəqəmlərdə 4-dən sonra başlayaraq ki, nə edəcəksiniz? Bir də nə deyim, yadına düşəcək bax, alkanlara demişəm. 36-ın yarısı necə eləyir? 18 elə. Eləməsən ki, karbonların cəmi 18-dən olsun. Yəni C17, H35, COOH yazaram ki, 18 karbon. Plus su. Yaxşı. Yəni adətən məsələn 3-cü reaksiyanı demək olar ki, çox görmürük. Yəni ən çox 1-ci, sonra 4-cü, sonra başlayır böyük rəqəmlər 18, 36 falan və 4-dən o yana da hamısını bu yolla həll edirsiniz. Yəni yarıya bölürsən, yaxşımı? Bunu alkanlarda demişdim, bilmirəm yadına düşdü ya yox. Elə demişkən, aynən, sən də görün mənə, bax, bu yazdığım turşunun adı nədir? Tanış gəlirmi bu turşu? Palmitindir, margarindir, stiarindir, nədir bu? Stiarin döyümü. Stiarin turşusudur. Nihat düz deyir yoldaşım. Bir dəqiqə, düz deyir də. Stiarindir. Hə. Bəs palmitin nə idi? Aha, palmitin nə idi? Palmitin 15 dənə karbon. C15 H35 olan. Bəs margarin? Ya da heksadekan da deyilirdi. Margarin 16 dənə, C16 H33. Ay sağ ol, yaxşı. İndi keçirəm bir dənə Gülay tipik reaksiya edirəm, amma nə bilim, burada diqqətlə düzəldəcəksən Gülay səhvdirsə. Gülay, bax, oxun üstünə bakteriya yazırdıq. Bakteriya. Süleyman gəlsin görəsən. Bakteriya yazırdıq. Və deyirdik ki, etil spirtinin də C2H5OH. Bakteriya iştirakında oksidləşməsindən hansısa bir turşu alınırdı. Hansı turşu alınırdı? Hansısa, yəni 2 karbonlu olduğuna görə 2 karbonlu turşuya çevrilir. Başqa variantımız yoxdur. Aha, buradan da əlavə olur su. Aha. İndi qayıdıram yenə nədir? Bax, biz deyirdik ki, bax, bu hansı birləşmədir? Bir yadına sal görüm. CH3, CO, sadəcə H.
Yox, OOH yazmıram. Sadəcə H yazmışam. Axırı co. Hansı sinif idi bu? Spirtdir, ketondur, aldehid. Yox, Gülay. Görüm yadına düşürmü? Bu Spirtdirmi, ketondurmu, aldehiddirmi, karbohidratdırmı? mən Neydi co? aldehid da, aldehid. Əla, aldehid, bəli. Yadına gəlir deyir aldehidlər gümüş oynayan reaksiya girəndə nə baş verir? Başlarına nə gəlirdi bunların? CH3, C, O, orada Argentin kişi onun o su gəlir o haşa birləşir də. Əla, bəli. Buradan da 2 dənə gümüş neyniyir? Tökür. Bax, bu Söz. reaksiyanı bilsən, aşağının test toplusunda toplu birinci hissədə məsələ həllərinə bu reaksiyalar düşür. Əgər mən sizə birinci hissəni keçəsi olsaydım, uşaqlar, topluluğa gərək sualları seçib işlədərdim. Çünki bunları bilməyəcəydiniz. Deyəcəksiniz ki, müəllim, biz bu reaksiyanı keçməmişik axı. Ona görə artıq ürəkli işləyə biləcəksiniz. Çünki bu reaksiyanın hamısını bilmiş olursunuz. Ay nədir? Mən burada gümüş 2-onun yerinə COH2 götürsəydim nə olardı? Mən yenə olduğu kimi yazılır. Elə Turşuya orada çevirir elə yenə. kupon 2 o gəlir, plus su olur da. Kupon 2O və su. Bəli. Öz də Gülay desin, görüm rəng dəyişimi necə baş verir? Gülay, nədən nəyə keçir rəngimiz? Viskio qırmızı rəngli çöküntüyə çevrilir. Belə. Bunun özü mavi rəng idi. Əvvəlcə kuprum OH-a keçsə sarı rəngə çevrilir. Sarı tədricən qırmızı. Ay, sağ ol. Qəşəng buraları yəni bəyəndim. Keçirik indi Gülay sənə bir dənə yox, Nihat araya qatım. Nihat birdən fikri dağlar. Nihat burada sən yaxşı sənə bir dənə qəşəng sual. Metil spirti CH3OH. Üstə bax ən çox karbon turşuların tipik reaksiyaları. Görün biləcəksən mənə. Bilsən afərin sənə. Burada nə alınır? CH3, C. Aha, nə dedin təzədən zəhmət olmasa? CH3, C. Buna nə var? CH3, COOH. Nə bir düz deyir yoldaşım? Düzdən aynen, buna nə var? Bəli, bu sanki Tamam. gəlir bunun ortasına girir. Bəli. CH3, C. Yaxşı. Bunu da bildiyinizə görə sizə başqa nə sual verim? Uşaqlar, bir də var idi karbon turşuları turşuluq xassəsinin artması, azalması. Nəbi, sənə verirəm bu sualını. HCOOH yoxsa C3H7COOH? Cavab verəməsən Elmir deyəcək. Hansının turşuluq xassəsi daha çoxdur? Mən HCOH-ın daha çox deyil. Əla, getdikcə nə edirdi? Azalırdı. Birdən Turşuluqmuş kiçik azalır. Bəli, azalırdı. Bəs yaxşı, indi sualım Gülayadır. Gülay, sənə necə bir sual verim? Bax, COOH, bir də aşağıdan COOH. Deməli, burada da 4 karbon COH-dır. Burada 4 karbon COH sayıcılıq şaxə var da. Səncə indi bunun turşuluq xassəsi hansında çox olar? Görüm Elmir nə deyir? Elmir, sən nə deyirsən? Yəni şaxəli olanda daha çox olmurdu. Ayten nə deyir? Kimin fikri var deyə bilər uşaqlar. Sən öz fikrini desin. Zəncir uzun olanda daha böyük olur. Bəli. Zəncir belə olanda, Gülay düz demişsin, sadəcə uşaqları yoxlamaq istədim. Belə olanda deməli nə olacaq? Turşuluq daha çox. Nə qədər çox şaxələnmə olsa turşuluğumuz da minus olur. Amma indi halogen ortaya salacağım uşaqlar. Bir dənə florfuron, bunun nəviyə qayıdıb verəm sualını. Hə, yaxşı, səndir. Bax, CH3, COOH, bir də H-ın birini qoparıram, Gülay, bura bir xlor əlavə edirəm. COOH. Hansında turşuluq daha çox olacaq? Xlorda, elə. Bəs orada CH2 brom COH olsa, yenə də desəm, müəllim, getdikcə yox, burada səhv yazdım. Üzrlü sahib brom olanmaz. Hə, bax belə eləyək, təzədən müqayisəyə. Bax, səncə bu, yoxsa burasında brom olan hansında daha çox olacaq? Xlorda nə bir düz deyir yoldaşım? Bax, yadda saxla. Prastoy deyək də, prastoy
Aha, prosto ilə müqayisə edəndə bax sıra belə idi də. CH3, COH yəni bu prosto idi, heç nəyi yoxdur. Sonra gəlir CH2 ayağı yod COH. Sonra gəlir CH2 Emir ayağı brom COH. Sonra gələcək nə? Xlor Xlor, COH. xlor, Sonra da axırda brom. aha. Deməli yod, brom, xlor, axırda flor. Flor olanda daha böyük olacaq. Yaxşı nədir? Flor olanda daha böyük olur. Bu 9-cu materialdan keçəcək ki, uşaqlar. Flor ağadır da, elə bil. Flor daha çoxdur. Xlordan o çoxdur. Bromdan o da çoxdur yoddan. Yaxşı, 9-u belə deyəcək. Halogenlərdir bunlar. Yaxşı. Başqa sizə nə sual verim? Hə, bir də orada demişdim Amma elə məncə. bu flor, Hə. xlor, brom yox da belə də olmalıdır məncə. Prosto yəni biz onu keçmirik. Astat. Hə, astat da var. Astat, hə. Astat da var, onu keçmirik. Deyən onu demirik. Klor, brom yod deyirik. Sən elə bil həmin vaxtlara qoşulmuşdun, hə? Dərsə keçən il nədir? July gün halogenlər keçəndə. Prosto elə bilirəm. Astatı, hə. 9-cu bilməm, ortasında mı gəldin, nə idi? Amma bilirəm ki, o dərsdə olubsan, yoxsa astatı bilənməzdin. İndi sənə oraları keçəndə rahat olacaq, məlumatlı olacaqsan. Yaxşı. İndi bir dənə sənə sual verirəm. Kimə sual verim? Gülay, bunu da sənə verim, sonra keçirəm Nəbiyə yenə. CH2, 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 COOH. Xlorun birini burada yazıram. Bir də bundan çəkirəm. CH2, CH, aşağısı xlor, CH2, COOH. Birini də çəkirəm. CH3, CH2, CH bura xlor salam. COOH. İndi səncə hansında daha çoxdur Gülay turşuluğu? Bunu desən, biləcək ki, öyrənirsən. Gəl belə yeyək, bax. İkinci maddənin ay bu CH3 olmalıdır. Hə. Bax, buna 1 qoyuram. Aha, denə. Aha. Deməli 3, bəli, ən çox bu olacaq uşaqlar. Çünki COH-ın ilk gələn alfasıdır. Bu beta, bu qamma, belə gedirik də. Alfada olan nədir? Daha çox olacaq, yaxşı. Və məsələn, birinci harda da alfa, beta, qammaya düşür. Bu zəifdir. İkinci harda da alfa, beta. Bu ortada ən güclüsü alfada olandır, yaxşı. Bu da yaddan çıxmasın. Bir də nədir? Qoy görüm yadına düşəcək. Nihat hazırlaşın, 10 dəqiqəyə başlayırıq sizə. Sənə nə sual verim, nədir? Bax, nədir? Anhidrit yaranmasından danışmışdıq. Məsələn, CH3, COOH. Bu sən hansı turşudur? Bir də təzədən də görüm adını. Aldı. Nə turşudur? Sirkə turşusu, asetat turşusu. Sirkə turşusu, hə, hə, sirkə turşusu. Mən bundan 2 dənə götürürəm, nədir? CH3, C. İcazə ilə yerlərin tərsinə yazıram ki, gözümüz daha yaxşı görsün. OH. Nə fərqi var ki, baş ayaq yazdım da. Elə bu həmişə O-nu yuxarıda, OH aşağı yazır. Mən belə yazdım ki, qəşəng görək. İndi bax, 2 dənəsi yanaşı gələndə, nədir? Burada da həmişə katalizatorun üstünə uşaqlar P2O5 yazılır. P2O5-in iştirakını gedir. P2O5 elə də suyu udmaq xassiyyətinə malikdir. Buradan su çıxmalıdır, nədir? Birincinin OH-a çıxır, o birisinin nəyə çıxır? Birinin OH, birinin H çıxmalıdır. H. O sənə verəcək su. Bəli, o